Prezident İlham Əliyev yerli televiziya kanallarına müsahibəsində fevralın 7-sinə təyin edilən növbədən kənar prezident seçkilərini şərtləndirən əsas amilləri açıqlayıb. Dövlət başçısı bunun ilk növbədə sentyabr hadisələrindən sonra yeni dövrün başlanğıcı kimi əlaqədar olduğunu bildirib. O qeyd edib ki, ikinci səbəb müstəqil həyatımızda ərazilərimizin hər bir yerində keçiriləcək birinci seçkilərin məhz prezident seçkilərinin olmasının vacibliyidir. Ölkə başçısı digər bir səbəbi isə bu cür izah edib. Mənim prezident kimi fəaliyyətimin 20 ilə tamamlandı. Bu da bir dövrdür və bunu da biz bir yekun kimi qəbul etməliyik. 20 ildən sonra yenidən prezident seçkilərinin keçirilməsi təbii ki, bu xronoloji dövrü də əsaslandırmış olur.